Herkese selam. Bugün biz CSS'den bahsedeceğiz. Daha doğrusu CSS'deki seçicilerden. Seçiciler nedir? Biz evvelki dərsdə öğrenmiştik ki, biz CSS'i öz HTML sənədimizə necə çağıra bilərik və ondan necə istifadə edə bilərik. Bugün HTML sənədindəki teqlərə necə əl çatanlığımız var, onlardan necə istifadə edə bilərik, necə onları çağıra bilərik, bunları öyrənəcəyik. Burada təbii ki, sıraydan öyle olacak bir seriya kimi. Biz ilk önce en çok işlenen seçicilerden danışacağız. Bunun için evvelce bir HTML tagleri yaradaq. Birinci normal p tagini bir yaradaq. Ve içerisinde tag yazaq. Bizim bu tag seçicimiz, yani biz tagleri seçeceğiz burada. İkinci olarak yine p yaradırıq. Ama bu defa class attributundan istifadə edirik. Ve içerisinde yazaq class. Class yazaq. Və bunun da içərisində class yazaq ki, bilək bu class olandır. Sonra yenə PDG yaradırıq və bunun da içində ID yazacağım. ID ilə bir ad verək. İndi, buna da elə ID adını verək. ID. Daha sonra fərqlilikləri görmək üçün PDG-dən ayrı bir yenə tag yazırıq H1. Başlıq tagindən istifadə edirik. Buna yazaq H1. İndi isə biz style CSS-imizə keçək. Style CSS-imizdə biz keçən dərsdə yaratmışdıq və burada bunu çağırmışıq. İndi isə seçicilərin necə istifadə olunacağını öyrənək. Burada gördüğünüz gibi PTG'i var. Mən PTG'ini seçib rəngini dəyişmək istəyirəm. Əvvəlcə bir də səhifəmizi yeniləyək və yazılarımızı görək. İlkin forması necədir. İndi isə onlara rəng verək. Mən PTG'lərini seçmək istəyirəm. Tag-lə seçəcəm. Və burada color-u dəyişəcəm. Yəni rəngini. Və istəyirəm ki, göy rəngi olsun. Yaddaşa verdik və səhifəmizi yeniləyəndə görürük ki, üçü də göy rəngi olur, amma H1 göy rəng olmur. Deməli, bizim burada P tag-i ilə, yəni tag-lərlə seçiciliyi seçməyimiz gedir, neynir? Biz burada gördüyünüz kimi P tag-ini seçmişik. Və bu gəlir sənəddə P tag-lərini axtarır. Gördüyünüz kimi burada 3 ədəd P tag-i var. O, bu P tag-lərinin içindəki klası və yaxud da ID-nin nə olduğuna önəm vermir. Çünki biz orada heç bir klas və yaxud da ID göstərməmişik. Sadəcə demişik ki, get PTG'lerini tap ve onların yazılarının rengini değiş. Gördüğünüz gibi burada artık H1 tag'idir, PTG değil. Buna göre de buna toxunmur. Yalnız bu 3 tag'in yazı rengini değişir. Yaxşı, mən istesem klası işledim. Klası necə işletə bilərəm? Klasları işletmək için nöqtədən istifadə olunur. Yəni, əvvəlinə nöqtə qoyuruq. Daha sonra isə klasımızın adını, yəni biz klasımızın adını ilə klas koyduk. Gəlib burada klas yazırıq. Adını yazdıq və deyək ki, color istəyirəm olsun red, qırmızı və qırmızı rəngimizi verdik. Daha sonra gəlib burada səhifəmizi yeniləyək, görürük ki, artıq bizdə class P olan, yəni atribut olan, class atributu olan tagimiz qırmızı rəngdə oldu yazısı. Deməli, biz class məntiqinin necə seçildiyini, necə klassları seçə bilirik, bunu da görmüş olduq. Yəni, bir də təkrarlayıram. Əvvəlində nöqtə qoyuruq, daha sonra isə biz klasımıza hansı adı vermişiksə, o adı yazırıq. Yəni, burada başqa adlar da ola bilər. Mən burada klas yazdamağım sizi çaşdırmasın üçün AA yazaq. Və gəlib burada da elə AA yazaq. Bu yazını silim. AA. Yəni, yaddaşa verək. Yəni, yenə deyirəm, klas adıdır, ID adıdır. Görürsünüz ki, yenə eyni nəticədir. Bunların nə olduğunu heç bir önəmi yoxdur. Təbii ki, sizin yazdığınız koda izah edə biləcək ona uyğun bir ad olmalıdır. O da bir ayrı mövzu. Daha sonra, burada bir dənə nüansa toxunaq. Nəyə görə mən qırmızı verdim, tamam, rəngini verdim qırmızı, amma altdakı yenə göy qalır. Və bizim yuxarıda, PTG-imizdə də göy rəngi silməmişik. Deməli, bizdə CSS kodları sətir məntiqindən oxunur. Yəni, üzü aşağı birinci sətri oxuyur, daha sonra ikinci sətir, üçüncü sətir, dördüncü sətir və belə-belə sətirləri oxuyur. Və bizdə burada birinci gəlir, PTG-ni oxuyur, TG deyir, göy rəngi var. O gəlir, buradakı 3 TG-in 3-ünə də göy rəngi verir.
Üçüne de göğe rengi verdiğinden sonra geldi görür ki AA adlı bir klas var ve bu klasta da yazının rengi kırmızıdı. O daha sonra gelir AA adlı klasın tapığı ve onun yazı rengini tezden kırmızı renk gelir. Daha sonra bizde ID var idi. ID'lerle nece işleyirik ona da göre. ID'lerle işleyende ID'ni seçmek için DS işaretinin istifade olunur. DS işaretini koyduktan sonra biz ID'ye hansı ad vermişiksə o addan istifadə edirik. Yani burada BB verək. Yani bu adlar karıştırmasın. Bir dana dırnağı çok sildik. Ha. BB verək. Ve gelip burada BB yazaq. Mötərizəmizi açıq ve color. Yani renk, yazı rengi verək. Buna da yaşıl rengi verək. Green. Yaddaşda saxlayaq. Ve girip sefemizi yenileyelim. Gördüğünüz gibi artık burada bizim ID'miz yaşıl rengi almış oldu. Ve bunlardan əlavə bizim bir ədəddə vacib seçicimiz var ki, bu seçicimiz ümumi seçicidir. Ümumi seçici nədir? Ümumi seçici bizim burada body'nin daxilində nə yazmışıqsa hamısına aid edir. Məsələn, mən bunları silirəm. Ya da şərh blokuna alıram. Şərh blokunun klaviaturada kısa şekilde, yani kısa yolla şərh blokunu almak için Ctrl K C edirik ve artık yazdığımız yazı şərh blokuna düşür. Tabii ki bunun için əvvəlcə haranı alacaqsa şərh bloku daxilinə onu seçməliyik. Ve tabii ki bu şərh blokunun daxilinde olan heç bir yazı CSS tarafından kod olarak oxunmur. Bəli, CSS bunu görür, ama burada gördüğünüz bu simvollar sayesinde bunun bir şərh bloku olduğuna, tükler demişken yorum satırı olduğunu anlayır. İndi isə ümumi seçicimizi göstərək. Ümumi seçicimiz ulduzdan istifadə olunur. Ulduz işarəsini koyduqdan sonra dırnaqlar açılır. Və məsələn, kolorunu verək. Burada bir ağu adlı rəng var. Mavi rəngi oxşuyur. Bunu verək. Səhifəmizi yeniləyək. Bu dəfə gördük ki, bizim təkcə p-tagimiz deyil, həm də H1 tagimiz də rənglənmiş oldu. Yaxşı, onda burada bir şey de yoxlayaq görək. Mən p taginin içində deyək span tagi verirəm. Və burada yazaq span. Gəlib səhifəmi yenilədikdə görürəm ki, bu spana tagini də, yəni rəngini dəyişdi. Deməli, burada artıq biz bu tagin içerisinde başka bir tag yazıldığını da evvelki derslerde demiştik. 11 daha da hatırladım ki, yani böyle bir şey, böyle şeyler etmeye mümkündür. Ve gördüğümüz gibi ümumi seçici body dahilinde olan istenilen tag'e təsir edir. Tabii ki bu ümumi seçiciden bir çox yerlerde istifadə olunur. Hatta yani biz gelecek derslerimizde, praktiki derslerde daha doğrusu bir site hazırlayanda müəyyən şeyler vardır ki, onlarda daha doğrusu bu seçiciden, yani ümumi seçiciden istifadə olunur. Ve bizde bir ədəd bir şey de göstereyim size. Bunları silək. Bir div açaq. Div. Yani divi kısaca açıq, nöqtə qoyub, adını yazırıq ve həmin klaslı bir div yaradırıq. Məsəl üçün yazaq text. Text yazırıq. İçində spam qoyuram. Məsələn, yazıram salam. Peteqini qoyuram. Məsələn, yazaq sağ ol. Daha sonra H1 teqindən deyək qoyduq. Yəni, burada yazaq get. Yani məncə 3 tek bəs eləyir. Mən gəlib burada div tekini seçə bilərəm. Məsəl üçün deyək, altta da bir tek yaradaq. Yani fərqini izah eləmək üçün H1. Yuxarıda bir dənə span tek yaradaq. Span yox, PDG yaradaq belə. Məsəl üçün bura belə hərflər yazaq. Dolduraq belə hərflərimizi. Daha sonra H1-in içində də belə hərflərimizi yazaq. Doldurduq hərflərimizi. Ve şimdi gelip görək ekranımızda ne çıxır. Gördüğünüz ki, hamısı göydü. Çünkü ümumi seçicimiz buradadır. Biz bunu silirik. Yaxşı, mən istəyirəm ki, hamısını yox, yalnız ve yalnız klası text olan divin içerisindeki bütün elementlerin rengini dəyişim. Ama burada, yani P divdə deyil,
H1 divdə deyil, həm bunların da rəngini bir yandan dəyişmək istəmirəm. Bunun üçün neyliyik? Bunun üçün seçiciləri birgə işlətmək mümkündür. Bunun üçün nə yazmalıyıq? Təbii ki, birinci bizim əsas xəttimiz body-dən başlayır. Body-nin içərisində gələndə deyirik bu div. Divin bir klası var, text. Onda biz klasa müraciət edəcək ilk öncə. Nöqtə qoyuruq. Biz klaslar çağırmaq üçün yenə təkrar edirəm. Nöqtədən istifadə edirik. ID-lərdə isə DS-dən. Text yazdım. Klasımın adını yazdım. Daha sonra ulduz işarəsini qoyuram. Və tərzəni açıram. Və içərisində color yazıb blue eləyək. Yenə mavi rəng eləyək. Və səhifəmizi yeniləyib nəticəmizi görək. Gördüyünüz kimi bunlar default şəkildə, yəni yazılar qara rəngdədir və qara rəngdədə qaldı. Amma div daxilində olan yazılar, fərqli-fərqli etiketlər olsa belə, hamısının rəngi dəyişdi. Yəni biz bu ümumi seçiciləri bu tip şeylərdə də istifadə edə bilirik. Həmçinin də biz seçicilərin köməyi ilə müxtəlif kombinasiyalardan istifadə edərək fərqli teqlərimizi, fərqli üsullardan istifadə edə bilirik. Və daha sonra sizə bugün əsas 3 çağırılma üsulunu, hətta 4 çağırılma üsulunu göstərdim. Onların kombinasiyasını göstərdim. Yəni, ikisinin birlikdə işləməsi. Burada təbii ki, bunu da göstərimizsə. Yəni, səhifəmizi yeniləyib təzədən görək, 3-ü də göydür. Mən, yəni, təbii ki, burada əgər P tegini istəyirəmsə, onda text daxilində P tegini yazıram, yaddaşa verirəm və yenə gəlib səhifəmi yenilədikdə artıq görürük ki, bizim sağ ol yazdığımız, yəni P tegimiz yalnız və yalnız P tegimiz rəngini dəyişdi. Yəni siz bu cür kombinasiyalardan istifadə edərək də öz teglərinizə müəyyən dizaynlar verə bilərsiniz, onlardan istifadə edə bilərsiniz. Bunlar bizim CSS-də ən çox istifadə elədiyimiz bu 4 seçicidir. Hətta yəni belə deyirlərim ki, bir elə seçicilər var ki, onları bəlkə ömür boyu bir dəfə, iki dəfə istifadə edərsiniz. Bu səbəbdən bu 4 seçicinin bilməyimiz, yaxşı şəkildə öyrənməyimiz çox vacibdir. Və bir də bu kombinasiyalar təbii ki, istənilən proyektlərdə, istənilən işlərdə, layihələrdə yenə də bu kombinasiyalardan istifadə edəcəksiniz. Ona görə bunlarla da məşq edin. Təbii ki, kombinasiyalarla bağlı daha geniş şəkildə keçəcəyik ayrıca. Əvvəla bütün seçiciləri keçəcək, daha sonra isə kombinasiyalardan danışacaq ki, iki ayrı seçicinin birgə necə istifadə edə bilirik. Bugünkü dərsimiz bu qədər. Daha çox belə dərs videolarını izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmağı unutmayın. Hələlik, görüşənə dək.